Gəncə şəhərində 1996-cı il təvəllüdlü Babək anasının rəfiqəsinin qızına, yetkinlik yaşına çatmayan Aydana təcavüz edib. Babək 5 oktyabr 2022-ci ildə Aydanla könüllü razılıq əsasında cinsi əlaqədə olub, onun bəkarətini pozub. 2022-ci il oktyabrından 2023-cü ilin yanvarın 3-ünədək olan müddət ərzində o, Aydanla müxtəlif günlərdə təbii və qeyri-təbii yolla cinsi əlaqəyə girib. İstintaq orqanı tərəfindən Babəkin barəsində Cinayət Məcəlləsinin 152.1 14 yaşına çatmış, lakin 16 yaşına çatmayan şəxslə cinsi əlaqədə olma və ya seksual xarakterli digər hərəkətlər etmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Babək ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, rəsmən heç bir yerdə işləmir, zərər çəkmiş Aydan onun anası Afətin rəfiqəsinin qızıdır. Aydanı uşaq vaxtından tanıyıram. Ata-anası 2009-cu ildə boşanıb. 2016-cı ildə Aydanın anası Aynur Türkiyədə ailə həyatı qurduğu üçün 3 aydan bir Azərbaycana gəlib gedirdi. Aynur hər dəfə Türkiyəyə gedəndə qızını başqa-başqa rəfiqələrinə tapşırırdı. Təqsirləndirilən şəxs qeyd edib ki, sonuncu dəfə Aydanın anası onu anası Afətə tapşırıb. Anam mənim Aydanla sevgili olduğumuzu görə narazılığını bildirdi və Aydanın anasına zəng vurdu ki, qızının bizim evdən çıxar, başqa evdə qalsın. Buna görə Aydan bizim evimizdən çıxaraq yeni Gəncə qəsəbəsində anasının kirayə tutduğu evə köçdü. Mən də onunla getdim və gecəni həmin evdə qaldım. Səhəri gün Aydanı bacım Fatimə Gilin apardım və orada da işə getdim. Bacım Gildə bir gecə qalan Aydan yenə Gəncə qəsəbəsindəki evə getmək istədiyini bildirdi. O, anasının kirayə tutduğu evə qayıtdı. Həmin gün axşam saat 20 radələrində Aydanın yanına gedib onunla söhbət etdim. Onu tək qoymayacağımı və onunla ailə quracağıma söz verdim və cinsi əlaqədə olduq, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxsin sözlərinə görə səhəri gün Aydana get bizə hər şeyi anamgilə danış, bundan sonra sən mənə aidsən, deyə bildirib. Onu evimizə yola saldıqdan sonra anama zəng vurdum. Olanları bildirdim. Anam əsəbləşsə də dedi ki, məsələni yoluna qoyacaq. Bundan sonra Aydanla Gəncə şəhərində, hərbi şəhərcilikdə ər-arvad kimi yaşamağa başladıq. Yaşadığımız evdə bir neçə dəfə təbii və qeyri-təbii yolla cinsi əlaqədə olduq. Sonra Aydanın anasının Egey qardaşı Gəncə şəhərinə gəldi. Aydanın anası da bizim yaşadığımız ünvana gəldi. Aydanla mənim nişan mərasimini oğlu intiqamın toy kiçik toyu ilə birlikdə keçirmək istədiyini bildirdi. Mən buna razı oldum. Aydanın anası inciyərək, nə bilirsiniz onu da edin, deyə getdi. Babək deyib ki, Aydan anası Aynura zəng vuraraq nişan mərasimlərinin olacağını xəbər verib, onu da nişana dəvət edib. Aydanın anası bildirdi ki, siz mənə deyən kimi etmədiniz. Buna görə mən nişanda iştirak etməyəcəm. Mən deyən tarixdə nişan oldu. Aynur nişana qatılmadı, bizi təbrik etmədi. 2023-cü ildə polis əməkdaşları yaşadığımız ünvana yaxınlaşaraq bizi 4-cü polis bölməsinə dəvət etdilər. Orada mənə məlum oldu ki, Aynur polisə şikayət edib. Sonradan biz barışdıq. Aydanın anası məndən şikayətçi olmadı. Hazırda Aydanla bir-birimizi sevirik. Ailə kimi birlikdə yaşayırıq. Bir az yaşlı övladımız var. Aydanın 17 yaşı tamam olan zaman rəsmən nikaha girəcəyik, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Aydanın sözlərinə görə, 2009-cu ildə valideynləri boşanıb. 2016-cı ildə anam Türkiyəyə gedərək orada ailə qurduğu üçün
Üç aydan bir Azərbaycana gəlirdi. Hər dəfə anam gedəndə mənə nənəmcilə, yaxud rəfiqəsi cilə tapşırırdı. Sonuncu dəfə məni rəfiqəsi Afətə tapşırdı. Onlarda qaldığım müddətdə Afətin oğlu Babəklə sevgili olduq. Buna görə Afət narazılığını bildirdi. Anama zəng vurdu. Dedi ki, qızını gəl bizim evdən çıxar. Getsin başqa yerdə qalsın. Babəkgilin evdən çıxdım. Onun bacısı gilə getdim. Bir gün onlarda qaldıqdan sonra Yeni Gəncə qəsəbəsində anam kirayə tutduğu evə yollandım. Babək kirayədə yaşadığım evə gəldi və məni tərk qoymayacağına söz verdi. Öz razılığımla cinsi əlaqədə olduq. Səhəri gün Babəkin bacısı Fatiməyə zəng vurdum. Bildirdim ki, Babəklə bir-birimizi sevirik. Bizim yaşımız tamam olan zaman ailə quracağıq. Ona cinsi əlaqədə olduğumuzu da bildirdim. Bacısı da mənə dedi ki, narahat olma. Mən hər şeyi yoluna qoyacağım. Fatma bir saat sonra zəng vuraraq bildirdi ki, gəl bizə. Bu barədə anama demişəm. Mən onun ara gedəndə böyük narazılıq yarandı. Afət anama zəng vuraraq olanlar barədə məlumat verdi. Hadisəni eşidən anam da əsəbləşdi və bildirdi ki, niyə bu hadisə baş verib? Olmamalı idi. Amma gəlib məsələni yoluna qoyacaq, deyə Aydan ifadəsində göstərib. Aydan daha sonra ifadəsində Babəklə ər-arvad münasibətində yaşamağından, aralarında nişan mərasiminin keçirilməsindən, ailələr arasında baş verən narazılıqdan, anasının Babəklə ər-arvad kimi yaşaması ilə bağlı polisə şikayət etməsindən geniş danışıb. Bu cinayət işinə Gəncə Şəhər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Babəkin barəsində Cinayət Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsi tətbiq olunub, ona 6 ay sınaq müddəti olmaqla 11 ay 28 gün müddətə şərti cəza təyin edilib.